Tovuz-Qala mahalında baş tutan aksiyalar zamanı saxlanılanların sayı 350-ni keçib. Əraziyə əlavə xüsusi təyinatlı polis qüvvələri göndərilib. Xəbərdarlıqları məhəl qoymayan etirazçılara qarşı güc tətbiq olunub. Aksiyanın qarşısını almaq tapşırığı ilə əraziyə göndərilən hərbçilərin bir qismi silahı ataraq etirazçılara qoşulub. Onların arasında hərbi hissə komandirinin müavini də var. Faktla bağlı 12 hərbi qulluqçu haqqında cinayət işi açılıb. Zəngəzurda da hökumət əleyhinə etiraz şiddətlənir. Sakinlər İrəvan, Arazdəyən, Məğri magistral yolunu bağlayıblar. İrandan Ermənistana və əks istiqamətdə xeyli sayda yük maşını sərhəddə qalıb. Ümum Ermənistan Katolikosu Eçmiyadzin kilsəsinin baş keşişi 2. Qaragen Paşinyana səslənərək hakimiyyətdən getməyi təklif edib. Başnazirin mətbuat katibi Nazeli Baxdasaryan din xadiminin bu çağırışını Ermənistanda əminəmanlığı pozmaq cəhdi kimi şərh edib. Başnazir Nikol Paşinyan İrəvan Dövlət Universitetində aksiyalarla bağlı çıxış edib. O, etirazları hakimiyyəti gözdən salmaq fəaliyyəti adlandırıb. Sitat, Azərbaycana qaytarılacaq 4 kəndlə bağlı etiraz edənlər başa düşməlidirlər ki, bu, Ermənistanın gələcəyi üçün lazımdır. O torpaqlar Azərbaycanın qanuni torpaqlarıdır. Əgər biz delimitasiya məsələsini başa çatdıra bilməsək, Ermənistanın dayanıqlı inkişafı barəsində danışmaq əbəsdir. Sitatın sonu. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Rəhil Rafiq qızı, ASTV Xəbər.